Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev Silahlı Qüvələrin hərbi qulluqçuları və Daxili İşlər Nazirliyinin əməkdaşlarını təltif edib. Dövlət başçısının bununla bağlı imzaladığı sərəncam əsasən 5 yüksək rütbəli şəxsə Qarabağ ordeni verilib. Siyahada adı olan yüksək vəzifəli şəxslər Müdafiə Naziri general-polkovnik Zakir Həsənov, Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyev, Müdafiə Nazirinin müavini, quru qoşunlarının komandanı general-letenant Ənvər Əfəndiyev, xüsusi təyinatlı qüvərlərin komandiri, Vətən müharibəsi qəhrəmanı general-letenant Hikmət Mirzəyev, Müdafiə Nazirinin müavini, hərbi hava qüvərlərinin komandanı general-letenant Ramiz Ətahirovdur.